müzeffer ordumuzun zafer askerlerinin Cenab-ı Ali Başkomandan başta olmakla ahmak düşmenleri darmadağın ettiği günden ikil geçir. Ne mutluyum kurban olum Azerbaycan'ın Ali Başkomandanına, onun askerlerine, menden cümle cihan Azerbaycan askerlerine askeri selamlar olsun. Gazilerimize can sağlığı, şehitlerimize de yeni askeri selamlar olsun. Ne mutluyum Azerbaycan ordusunun zafer zabitiye. Ben çok hoşbaktım ki 44 günlük müharibede iştirak edelim. Ve Azerbaycan Respublikası'nın Ali Başkomandanının etrafında sıx birleştik. Respublikamızın 30 ildən demək olar 30 ilə qədər olan işğal altında olan torpaqlarımızı azad elədik. Millətimə, devlətimə, devlətçiliyimə sağ olsun. Hər bir insanın borcudur ki və indən də sonra Ali Başkomandanın ətrafında hər dəqiqə əmrinə tabi olmaq. Allah millətimizi qorusun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Torpaqlarımız şəhidlərimizin qanı bahasına, qazilərimizin canı bahasına alınıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah xalqımızı qorusun. Zəfər bayramımız mübarək olsun. Bu gün mənim yəni doğum günümdə gəldim şəhərə. Yəni bu ab-hava ilə qarşılaşdığıma görə çox sevincliyəm. Çox duyğusalam ki, bizim belə ordumuz var. Ordumuzla fəxr edirəm. Qarabağ Azərbaycandır. Ancak yalnız gurur. Tüylerim diken diken oldu onları görende. Halkımı Zəfər Bayramı münasibetiyle təbrik edirəm. Allah ordumuzu korusun. Şehit elə bir uca məqam olsun. Allah Allah haqqı bəndə seçib. Oğlamız vətən üçün canından keçib. Zəfər bayramı münasibətilə təbrik edirəm. Allah şəhidlərimizin ruhunu şad eləsin. Bütün qazilərimizə, veteranlarımıza can sağlığı versin. Xalqımla, vətənimlə, millətimlə qürur duyuram. Hər bir vətən əskəri ilə qürur duyuruq. Azərbaycan Zəfər günün mübarək.